Davam edirik. Lerik rayonunun dəniz səviyyəsindən 1000 metr yüksəklikdə yerləşən Dizlipol kəndində taxıl biçin aparılıb. Biçin prosesinə dağlıq ərazilərdə, mailli sahələrdə biçin üçün ixtisaslaşmış dağ kombaynları cəlb olunub. Kənd Təsərrüfatı Naziri Nam Kərimov biçin prosesində iştirak edib. Biçin prosesində iştirak edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov yeni nəsil dağ kombaynlarını idarə edən mexanizatorlarla söhbət edib, fermerlərlə dağlıq ərazilərdə biçinlə bağlı fikir mübadiləsi aparıb. Bildirilib ki, əvvəllər yüksək dağlıq ərazilərdə biçin prosesi yalnız sovet istehsalı olan köhnə kombaynlarla aparılıb. Kombaynların maili ərazilərdə biçin aparmaq xüsusiyyətinin zəif olması biçimdə çoxsaylı çətinliklər yaradıb. Ötən il Agroservis Açıq Səhmdar Cəmiyyətinin xətti ilə alınmış yeni nəsil dağ kombaynları biçilməsi çətin olan dağlıq və dağətəyi zonalardakı səhələrdə biçim problemini aradan qaldırıb. Yeni nəsil dağ kombaynlarının ölkəmizə gətirilməsi, Nahamar relyefli dağlıq və dağətəyi rayonlarda da dəmiyə şəraitində dənli bitkiləri becərməyə imkan verir. Nazir jurnalistlərə açıqlamasında bildirib ki, Respublikada taxıl biçimi yekunlaşmaq üzrədir. May ayından başlayaraq taxıl biçini həyata keçirilir. Bu günləri 88% taxıl zəmiləri biçilmişdir. Və demək olar ki, ənənəvi müddətdən biz artıq 10 gün qabaq, yəni ertələmişik. Respublika üzrə orta məhsuldarlıq 32 sentner təşkil edir. Amma bəzi rayonlarda da, taxılçılıq üzrə bir sıra rayonlarda orta məhsuldarlıq hətta 40 sentner üzərindədir. Bu günləri Lerikdəyik, həm Lerikdə, Cəlilabadda və digər ətraf rayonlarda artıq taxıl biçini tamamlanmaqdadır və biz tezliklə bu proses Şəmkir, Şamaxı və Qobustan rayonlarında da bitəcəkdir. Bildiyiniz kimi kəndimiz yüksək dağ relyefinə malik bir ərazidə yerləşir. Hər il biz taxıl əkəndə çox böyük çətinliklərlə üzləşirdik. Keçmiş sovet istehsalı olan Niva kombaynları məhsulumuzu yaxşı biçə bilmirdi. Çox əziyyətlər çəkirdik, əllə biçirdik bəzi yerləri. Çox şükür ki, bu il yeni kombaynlar bizim ərazimizə göndərilib. Bir hektar taxıl əkmişəm, inşallah bol məhsul gözləyirik. Gələn il biz de, biraz da çox əkərək, çalışarak ki, məhsuldarlığımız biraz da artıq olsun inşallah. Xatırladaq ki, bu il Lerik rayonunda 3069 hektar sahədə payızlıq taxıl əkilib. Əkin sahələrinin əksəriyyəti dəmiyə ərazilərdə yerləşir. Artıq taxıl sahələrində biçim başa çatmaq üzrədir. Hazırda rayonda taxıl üzrə orta məhsuldarlıq 22 sentnerə yaxındır ki, bu da dəmiyə əkinlər üçün normal göstərici hesab olunur. Pərvanə Əliyeva, İsmail Cəfərli, Vüsal Yaqubov, Lerik.